Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin qadağan etdiyi mallar məhv edilmir ki, ağzı dəyişdirilib yenidən satışa çıxarılır. Aqda mütəmadi olaraq antisanitar şəraitdə istehsal olunan, satışa çıxarılan, vaxtı keçmiş məhsullar standartlara cavab verməyən məhsulları aşkarlayır. Cəza olaraq isə ya həmin istehsalçı obyektin fəaliyyəti məhdudlaşdırılır ya da tamamilə dayandırılır. Bunu açıqlamasında Azad İstehlakçılar İctimai Birliyinin sədri Eyüb Hüseynov deyib. O bildirib ki, bu halların geniş rüsət almasına səbəb keyfiyyətsiz məhsulların yandırılmasının həyata keçirilməməsi və ya yandırılmanın şəffaf şəkildə yerinə yetirilməməsidir. Stat Azərbaycanda istehlakçıların hüquqlarının müdafiəsi və qida təhlükəsizliyi ilə bağlı qanunlar yox, Lomonosovun maddənin itməməsi qanunu hüküm sürür, yəni maddə itmir, şəklini dəyişir. Vaxtı keçmiş mallar toplanıb market sahibinə verilir ki, məhv edilsin və bu barədə gətirib aktaya akt versin. O da gedib açıb dökür, başqa kağıza büküb yenidən satışa çıxarır. Aktaya verilən aktlar da çox vaxt saxta olur. Mən 22 ildə cəmi 2 dəfə malların şəffaf şəkildə məhv olunmasını görmüşəm. Ona görə də dəfələrlə deyirəm ki, bu məhsulları məhv etmək üçün bir MMC yaradılmalı və o aktanın arxası ilə kölgə kimi gəzərək aşkarlanan məhsulları yerində məhv etməlidir, deyə Eyüb Hüseynov bildirib.